Azərbaycan! Bəli, həmişə ən ləzzətli, ən dadlı hissəni proqramımızın sonuna saxlayırıq. Ancaq bu dəfə qərara gəldik ki, bu ləzzətli, dadlı məqamı elə ən başdan sizinlə bölüşək. Biz Səlyanda məşhur yeməkxanalardan birindəyik. Usta Xankişiyev Teymur. Xankişiyev Teymurun yanında. Bugün Xankişiyev Teymur bizə çox ləzzətli yeməklər bişirəcək. Onu da deyim ki, bu yeməklər Səlyan və Kür ətrafında yaşayan insanların mətbəxinə aiddir. Bəli. Birincisi balıq buğlaması bişirəcəyik. İkinci yeməyimiz... Deməyə kələ onu. Başlayaq balıq buğlamasından. Başlayaq. Biz də öyrənirik. Birinci balığı doğrayırıq. Əvvəlcə kartofu düzdük. Üstündən balığını düzürük. Nə balığıdır bu? Çəki balığı. Sümüksüz balıqdan bişməlidir. Sümüklü balıqdan bişməlidir bu. Duzunu, istiyotunu vururuq. Qədərində? Qədərində vururuq. Bu, biraz duz götürən balıqdır. Həmçinin istiyotunu da vururuq. Dadı yaxşı olmaq üçün. Alça turşusu vurmalıyıq buna. 5-10 ədəd də belə. Sonra 2 baş quru soğan vurmalıyıq. Qədir usta. Qədir usta. Soyadı? Xankişiyev. Qohumunuzdur mu, əqrabanız? Xeyr, dostumuz. Dostumuzdur, amma ikinizin də indi soyadı. Bəli. Hə, çox gözəl, əllərinizi sağlıq. Buyurun. Bu qəyətlərə nələr daxildir? Buna kişniş, şüt, göy sarımsaq, göy soğan daxildir. Hamısı təzətər. Bəli, hamısı təzətər. Soğan vurduqdan sonra bunları qarşı formasını vurmalıyıq. İki istəkən su əlavə olacaq. Elə də çox yeməkdir. Yox, ən əsas yeməkdir. Ən tac qəşəy dadlı yeməkdir. Sizin əlinizlə görür. Bəli. Yağ da əlavə elədik. Bəli, yağ da əlavə elədik. İki istəkən də su əlavə eləyəcəyik. Bəli, bəli. Qapağını bağlayırıq. Ancaq kərə yağında mı pişir? Bəli, kərə yağında. Qapağını bağlayırıq, qoyuruq pişməyə. Həzin odun üstündə pişməlidir bu yemək. Hə, birinci yeməyimiz burada pişsin. Görək, usta bizə ikinci yeməyi nə təklif edəcək, nə bişirəcək. İkinci yeməyimiz qızıl balığın dolmasını bişirəcəyik. Bu mütləq qızıl balıqdan olmalıdır. Olar, çəki balığından olar, qızıl balıqdan daha yaxşı çıxır. Biz bugün qızıl balıqdan bişiririk. Bəli, bugünləri qızıl balıqdan bişiririk, sümüyü az olduğuna görə. Bişirək. Balıqlarımız artıq doğranıb, hazırdır. Usta, bu balıqlar hamısı Səlyan Kürdən çıxır, Səlyanda? Bəli, Kürdən çıxır bu balıq. Öz məhsulumuzdur. İndi başlayırıq nədən? Başlayırıq balığın soğanını doğramaq. Başlayaq. Heç bilmirəm, soğan olmasa bu yeməklərə nə tökərdilər? Bütün yeməklərimizdə soğan mütləqdir. Usta, soğansız yeməkləriniz olur? Yox, soğan olmasa dadı olmaz yeməyə. Görəsən, ilk olaraq bunu kim düşünüb ki, soğan mütləqdir yeməklərdə? Bəli, deyilir.
Həm böyüklərimiz indi. Burada pomidor da görürəm. Pomidor da qatılacaq. Nar da var burada. Nar da qatılacaq. Usta, biz Neftçalada proqram hazırlayanda balıq dolması hazırladılar. Biz də öyrəndik, yedik. Çox ləzzətli idi həqiqətən. Bu eyni dolma olacaq, yoxsa fərqli dolma? Fərqli olacaq. Fərqli olacaq. Bu da ləzzətli olacaq. Çünki mən də hiss edirəm ki, fərqlidir. Nədən? Orada birinci qazana yarpaqlar düzüldü. Mən elə gözləyirdim, elə bilirdim ki, büküləcək. Dedim, niyə görə bunun adına bəs dolma deyirsiniz? Dedilər, yarpaqlar düzülür deyə altına. Bilmirik elə. Dədə babadan nənələr bizə balıq dolması deyə öyrədirlər. Onlar da başqa cür formada pişirir, biz də başqa formada pişiririk. Balığın mütləq soğanın qoyulmağı yox. Pomidorunu doğrayacağım. Kış fəsli olduğuna görə pomidorlarımızın rəngi bəli, biraz o qədər də qırmızı deyil. Deyil. Usta hər şeyi o qədər rahatlıqla eləyir, o qədər tez-tez eləyir. Adam elə bilir ki, elə özü eləyir. Bu dəqiqə mən özüm deyiləsəm belə tez-tez eləyərəm. Əlləriniz maşallah nə qədər öyrənir. Qədir usta da gözəl işləyir, ha? Bəli. Soğan çox yox, tam ölməlidir. Soğan ölməlidir, az qədər. Sonra pomidorunu vurmalıyıq. Sonra ona nanə, giləmərzə vurmalıyıq, nar vurmalıyıq. Yəni, qış fəslindən olduğuna görə nar vururuq. Yay fəslində olsa zoğal vurarıq. Həm də sağlıqlı yeməkdir bu. Bəli. Yemək pişirməyə kimdən öyrəndiniz? Məktəbini mi bitirdiniz? Yox, ustam var ondan. Neçə yaşında? 19 yaşında. Gənc yaşlarından abi. Sevirsiniz bu sənəti? Bəli. Sevgi ilə yemək hazırlayırsınızsa demək ki, ləzzətli olacaq. Bu tənzifə pükəcük olar. Balığı. Bəli. Soğanın qızarmasını gözləyirik. Yox. Tam biraz ölməlidir soğan. Ona görə balığın içində yoxsa o diri qalar yerində. Qızartmırıq, ölürsə. Yox, ölür. Pomidorun vururuq. Deyəsən bu gür odun üstündə pişirilir? Yox, yox, gür odun. Bıraq. Narın narajına, özəl. Nanə qurusu? Yox, giləmərcə qurusu. Giləmərcə qurusu? Giləmərcə qurusu. O hansı bitkidir, mən onu bilmirəm. Bu dad verir, bax, püşdüğü var. Dağlarda mı yığılır? Bəli. Nanə qurusu da vurdu. Görürsünüz də, hər ustanın öz sirri var. Və hər bölgənin də özünə məxsus bu bölgədə bitən bitkiləri var. Məsələn, mən bu bitkinin ilk dəfə adını eşitdim. Baxmayaraq ki, mən bitkiləri yaxşı bilirəm, amma ilk dəfə eşitdim onu. Duzunu da vururuq. Narını da vururuq. Mən bu giləmərcənin dadına baxmaq istəyirəm. Biraz mənim orucumu onunla. Çox az, çox az. Nanə qoxusu gəlir. Nanə də ayrıdır, o da ayrıdır. Əsasən balığa bunu vururlar. Dadı qətmək istəyir balığa. Nanə, təklik otu və yarpızın elə bil ki, birləşməsidir. Çox ləzzətli bitkidir. Narnə də vururuq bunun. Balığını düzürük. Həllədici məqam. Bəli, həllədici məqam. Balığını düzürük bununla. Balıq o qədər gözəldir ki, adam onu çiçik yemək istəyir. Çiçik də yemək olar. Həqiqətən. Pişib də bu. Pişirmisiniz bunu? Yox, duz pişirib bunu. Duz pişirir. Alça turşusu? Bəli, alça turşusu da vururuq bununla. Ədəbasını... O, bura gəlir. Bəli.
ne kadar maraqlı. Görürsünüz de, görünüşünden ne kadar lezzetli olmağı artık bellidir. Bəli. Kış fəslinin olduğuna göre pomidorumuz biraz ağ oldu. Kırmızı olsaydı daha yaxşı olardı. Görünüşü daha güzel olardı. Çok güzel olardı. Beli de güzeldi, eybi yok. Dibindeki yağı süzmedi bura. Yok yok. Öz yağı var. Balığın öz yağı var. Balığın öz yağı var. Bak bu da güzeldi ki o yağ bura tökülmedi. Yok tökülmedi. Bağladı. Ağzın bağladıktan sonra. Valla ne kadar rahat yemeklerdi bunlar. Çok rahat. Mesela dolmanı oturup saatle bükürüyor, yavaş yavaş, yavaş yavaş. Bunlar çok rahat yemeklerdi. He, boş kap koyduk kazana. Kazan küçüktü. Onda ben ustadan habersiz görüm, o birisi yemek pişir. Bəh, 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 bəh. Artıq göğərçisi də ölməyə başlayıb, demək ki, bişməyə yaxındır. Yerləşdi usta. Bəli, yerləşdi. Buna indi 3 stəkan su vuracam buna. Su. 3 stəkan? 3-2 stəkan su vurmalıyam buna. Dibi yanmamaq için. Buna da mı qaynar su tökəcəksiniz? Bəli, buna da qaynar su tökəcəm. Bu... Parda pişecek. Ha, onda bunun pişme müddeti uzun olacak. Yarım saat. Yarım saat. Ne güzel. Dibine tökülür. Evet, dibine. Üstten değil. Balığın öz suydu. Bunu üstünden vurmalıyım. Dadı. Qəşəng olmaq üçün. Səlyanlılar canlarının qədrini yaxşı bilirlər, ha? Sağlam yeməklər, ləzzətli. Hə, usta? Bəli, düzdür. Üçüncü yemək pişəcək. Bəli. Şah pulu. Şah pulu. Şah pulu. Düyünü töktük, 15-20 dəqiqə qaynamalı. Düyü qaynayınca biz bunun şaflonun içini hazırlamalıyıq. Yağını atdıq, soğanını doğrayıram. Yəni öncədən hazırlanmadı? Yox, öncədən hazırlanmadı. Soğanı vururuq. Soğanı vururuq. Soğanı qovurduqdan sonra qayısını vuracaq. Kişmişi vuracaq. Qayısını vururuq. Kişmişini vururuq. Bir yerdə bunu qoyuruq 5 dəqiqə kimi. Qoz ləpəsini vururuq. Düyü elə bir nemətdir ki, dünya mətbəxlərinin hamısında düyüdən istifadə olunur. Ancaq yeganə bizim düyü, bizim yeməyimiz şah plov adlanır. Qazanıb öz adını məşhurlaşıb. Bəli, şah plovu adlanır. Biz indi onu hazırlayırıq, şah plovu. Aşın qarasıdır bu. Adi aş qarası kimi qoz da qatırsız amma bura. Bu hamısı içində olacaq, yəni aşın. Bu qoz mütləq qatılmalıdır buna, ya özünüz düşünmüşsünüz? Ya özümüz düşünmüşük, yəni vurulur da özümüz də düşünmüşük. Yəni. Görürsünüz, bildim ki usta özü düşünüb qozu. Çünki aş qarasında qoz olmur axı.
Bu alça turşusudur. Bunu vururum. Alça ve şabalı. Şabalı da vurdu. 5 dakika bunun içi hazır. Şaflonun içi hazır. Şimdi buna ət də biraz olur. Quzu ətindən. Qədir usta artıq quzu ətini də hazırlayır. Bəli. Qədir usta çox sakitdir. Danışmaq istəmir, mən ona görə onu danışdırıram. Qədir usta yaman sakitdir. Görüm danışdıra bilirəm. Qədir usta. Niyə belə sakitsiz? Keçmişdə eşitmişəm ki, elə yeməkləri olub ki, onu mütləq susub bişirmək lazım idi. Yəni, danışaraq, oxuyaraq bu yeməyi bişirmək olmazdı. Gerək susub bişirərdi yeməyi. Siz deyəsən, ancaq bütün yeməkləri susub bişirirsiniz. Bəli, susub bişirir. Niyə az danışmağı xoşlayırsınız? Bu yaxşıdır. Bu yaxşıdır. Xankçı evlər gözəl yeməklər pişirir, amma az danışırlar. Zeytun yağının... Nəhayət ki, duru yağ gəldi mətbəximizə. Bəli, zeytun yağından lavaşları yağlamalıyıq. Lavaşlar bir-bir yağlanıb düzülməlidir ki... Hər lavaş tək-tək yağlanır. Hər lavaş tək-tək yağlanmalıdır ki, lavaşlar yapışmasın. Bir dənə lavaş bəs eləyir. Axırda bir dənəsini bağlayacaq. Bir dənəsindən bağlayacaq burada. Bu lavaşı hazır. İndi düyünü gətiririk. Düyümüz hazırdır. Düyümüzü vururuq. Düyünün hər qatından sarkoş vururuq. Hər qatından. Zəfəranımız nə istifadə eləmir, biz sarköşlə istifadə eləmişik əvvəldən. Zəfəran istifadə eləmir. Yəni, zövqə uyğun zəfəran. Bəli, zövqə uyğun. Bunun içini vururuq. Qarası. Bəli, qarasını içinə vururuq. Qarasını vurduqdan sonra üstünə düyə əlavə edəcəyik. Amma bu çox kalorili yeməkdir. Quzu ətidir, qozdur, bəli, bəli. Tumbudur. Düyüsünə əlavə edəcəyik. Qaranı düyü ilə bağlayırıq. Bəli. Usta evlisiniz? Bəli. Evdə də yemək pişirirsiniz? Evdə kebab pişirir. Deyirəm, xanımınızın bəxti verib. Hə. Sizin yanınızda yemək pişirmək çətin olar, elə mi? Bəyənirsiniz xanımınızın yeməyini? Bəyənirik. Özü öyrənib, siz öyrətmişsiniz? Yox, özü öyrənib. Ailədə. Evə ac gedirsiniz işdən, yoxsa yemək yiyib gedirsiniz? Yemək də yiyib gedirik, ac da gedirik. Hə, düğünü tamamladıq. Ümumiyyətlə, mətbəxtdə kilosuz olmaq çox çətin şeydir də. Bəli. Usta yemək pişirdikcə nəsə bir ağzına bir şey atır. Şiştiyavir. Çox nadir hallarda ustalar şişman olmurlar. Yox, şiştiyav. Düğünü indi yağlayırıq. Sizə iyi vurur, özünüzü saxlayırsınız. Bəli. Üstündən kələ yağı vururuq. Müzik
Axırda ağzını bağlayırıq, qoyuruq fırına. Axırda yağını vururuq. Yağını vururuq ki, qəşək qızarsın, həm də yapışmasın. Üstündən zeytinyağını döküb, qoyuruq onu fırına. Usta, bu artıq sobaya getdi. Hə, yeməklərimizə baxmayaq. Nə bişib, nə bişməyib. Balıq buğlaması hazırdır. Artıq hazırdır? Bəli, artıq hazırdır balıq buğlaması. Nə gözəl. Hə, bu hələ buxarda bişir. Bu hələ bişir. Bu vaxtına bir 15 dəqiqə. Görürsünüz də xanımlar, bir saatin içində artıq 3 cür yemək hazırdır. Yəni, təmbəllik eləyib deməyin ki, yemək pişirmək çətin işdir, çətin işdir. Sadəcə bacarmaq lazımdır. Öyrənirsiniz, deyilmi? Mən öyrənirəm. Elə bilməyin, bitdi. Hələ 4-cü yemək var. Mətbəxtə heykələ. Nə bişiririk, usta? 4-cü yeməyimiz nar numuru. Nar numuru? Nə güzəl adı var. Yağını atdıq. Soğanı doğrayırıq. Ha, görürsünüz də, yenə də soğan. Soğansız yemək yoxdur. Bir ədəd soğan vururuq, 200 qram. 100-150 qram yağ vururuq. Yumurta da əlavə edəcəyik, nar da əlavə edəcəyik, duz istiyot əlavə edəcəyik. Duzunu soğutma əlavə elədik. Soğanı qorulandan sonra narını əlavə eləyəcəyik. Narını vururuq, soğan qızardıqdan sonra. Nar öldükdən sonra yumurtasını vuracaq. Usta çox yağa bağlıdır. Hə. Yağlı yeməkdir. Yumurtasını vururuq. Yumurta pişdikdən sonra yeməyimiz hazırdır, nar numuru. Kişilər, sevinməyin, siz də yemək pişirməyə öyrənin. Görürsünüz ki, ustalar, ümumiyyətlə ilə bütün dünyada ustalar kişilərdir. Heç olmasa ildə bir dəfə xanımınız üçün ən asan yeməyi bişirin. Yeməyimiz tam hazırdır. Necə gözəl görsənir, görürsünüz? Bu, sabah-sabah səhər yeməyində... Səhər kahvaltısında daha ləzzətli olar, elə mi? Bəli, daha ləzzətli olar. Səhər-səhər də olar, günorta da olar, axşam da olar. Balıq dolması da hazırdır. Tam pişir. Balıq dolmamız da hazırdır. Buğlamamız da hazırdır. Nar numurumuz da hazırdır. Necə də nazlı adı var, özü kimi. Və şah plovumuz dəm alır. O da nazlı yeməkdir. Teymur usta mətbəxtə yerini Rəxşəndə Qasımovaya verdi. Şirini bişirəcəyik. Nabat, salyan nobatı. Səlyanlılar onu belə adlandırırlar. 1 kilogram şəkərə, şəkər tozuna, stəkan yarım su əlavə edirik. 1 kilogram şəkər tozuna, stəkan yarım su əlavə edirik. Daha nə işlər görürsünüz? Toxuyuram. Hobimdir toxuma, dikmək, gözəl yemək hazırlamaq. Kuxna mənim ən yaxşı istirahət yerimdir. Mətbəx mənim ən yaxşı istirahət yerimdir. Nə gözəl cümlə oldu bu? Gözəl. Olsun, başlayaq.
biraz kaynayana sonra buna sirke əlavə edirik, üzüm sirkesi. Bunu karıştırmak da olmaz, çünkü çürüyer. Biraz kaynadı ki, kaynardan sonra bunlar bir çay kaşığı, balaca kaşığla bir ev sirkesi de, üzüm sirkesi əlavə edir. O əlavə edir ki, rəngi ağarsın. O başka bir mənada yok, ağarsın. Dümağ olsun. Demek sirke onun rengin ağardır. Ağardır. Sonra o istediğin kimi yaşıl mı, kırmızı boyalarla boya bilirsin. Atırsan yere koyanda da dartanda. O istediğin rengi əlavə edə bilirsin. Narıncı mı, yaşıl mı, ürəyinizi istəyir. Bunu edirik ki, şeker, kaynanmış şeker buna yapışmasın. Tez həm qopsun bunu. Bir çay kaşığı buna üzüm sirkesi əlavə edirik. Biz bir dənə iri qab götürürük ki bunu. Bunu suyu ona göre əlavə edirik bura ki. Bu tez suyusu. Şeker tozu ki kaynadı bura da əlavə edəndə o tez soyusun ki çürüməsin. Tez soyusun dağıtmağa. Dağıtmaq için de bu dağıtman olardı. Biz bunu böyle pişiririk. Bunun hazırlanmasında gerek ki dəqiq bu çekilməlidir. Çekilməli deyilsə bu elə bir ki bərkiməlidir. Elimizi bak bu formada vururuz görürsün. Bərkiməlidir. Elə ki biraz qalıb. Birazdan bir hazır olacaq. Novaqımız hazır oldu. İndi bunu süzürük. Əlavə elədik yağ çəkdiyimiz padnosa. Bu formada biz bunu bak belə eləyirik ki qəndləşir artıq. Hə. Bunu soyur, bu soyudur da bunu. Altdaki soyuqsa bunu soyur. Soyudur ki tez həll olasın. Yapışmamaqsız stola kulenka əlavə edirik bunu. Əlavə edirik, sonra bir balaca yağ sürtürük, yağlayırıq bunu. Bismillah. Bunu çekirik. Çekenden sonra tez-tez həll eləməliyik ki, bu quruyur. Quruyandan sonra bunu tez-tezlə mümkün deyil formaya salmaq. Belə tez-tez işləməyinizdə məlum olur ki, bunu çox tez-tez formaya salmaq lazımdır. Yoxsa çürüyə bilər, eləmi? Bərkəyə bilər, sonra istədiyin formaya sala bilmirsən. Hə, tez-tez işləyin, baxıram. Siz bugün buna renk katmırsınız. Ağ olacak bizim yediğimiz noba. Sade forması. Obursulara katabilirsen renk. Kakao katırsan, sonra renkler katırsan istediğin zövqe göre. Qoz ləpəsi. İstesen qoz ləpəsi de katabilirsin. Qoz ləpəsi de katabilirsen, kişmiş de çekip katabilirsen. Bunu xüsusi qayçılar olmalıdır doğramaq için, elə mi? Görürsünüz, artık bərkiyir. Vallahi çok zulümlü işte. Ben bunu pişirmərəm de, yemərəm de. Hazır alarıq. Burada yəqin ki, Səlyanda dükkanların hamısında nobat satılır, elə satılır, mi? Satılır. Bizim Səlyan rayonundan başka bir ilk defa bunu heç yerde, heç bir əyyamda mı, ölkədə mi pişirmiyordu. Bu bölgəyə məxsusdur. Bölgəyə, Səlyan növbatı deyilər buna.
Səlyan növbatı. Özünə güvənli xanımlar evlərində bişirsinlər, çay süfrələrinə qoysunlar və çayla ləzzətli-ləzzətli içsinlər. Dadına baxa bilərəm artıq. Çaysız baxacam, eybi yox. Hələ ki, saqqız kimidir, tam qurumuyub. Onu da deyim ki, bu nişan xonçalarına da qoyulur. Elə mi? Bəli. Əllərinizə sağlıq. Çox ləzzətli və dadlıdır. Sağ olun. Artıq şahplov hazır. Da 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 da. Açıq. Usta çox dəm aldı. Bəh bəh bəh, görün nə gözəl qızarıb. Bəlli ki, çox ləzzətlidir. Hə, gözləyirdim ki, bunu necə çıxaracaqsınız o qazandan. Bir, iki, üç. Oo. Usta ki, usta. Bax, buna necə şah deməyəsən. Şahdir ki, şah. Artıq bütün yeməklər hazırdır. Nə qaldı? Bu yeməklərin dadına baxmaq. Bilirsiniz də, aşı özüm gətirirəm. Usta, buyurun. Nədən başlayırıq? Numurudan başlayaq. Numurudan başlayaq. Çox az, çünki dadına baxacam. İndi bilirəm nə qədər adam mənə deyir ki, bəxtəvər, gör necə süfrədə oturub, gör necə yeməklər yiyəcək. Bəli, bəxtəvərəm. Səlyanın çox bərəkətli bir süfrəsində oturmuşam və özümü də çox xoşbəxt hiss edirəm. İndi dadına baxacam yeməklərin, lap xoşbəxt olacaq. Qorxmayın, hamısını yeməyəcəm, dadına baxacam. Vallah ləzzətlidir, həqiqətən ləzzətlidir. Kamera qarşısında olduğuma görə demirəm, özünüz bişirin, dadına baxın. Görürsünüz də, usta özünə qədər güvənlidir ki, belə həvəslə çəkir yeməkləri. Valla, çox ləzzətlidir. Və bu balıqdan da qoyun, elə mənim bu balığımın böyrünə. Aşdan da yiyəcəm hələ, əlbəttə ki, yiyəcəm. Səlyanın milli şərbəti. Bu ancaq Səlyana məxsusdur. Aha. Aha.
sirke dadı geldi, oyşala. Ne var tərkibinde? Bunun tərkibi sudur, limondur, üzüm sirkesidir, nanedir. Hem de sirke dadı gelir. Bildiniz de, su, limon şirəsi, nanə və üzüm sirkəsi. Usta, əllərinizə sağlıq. Hər şey çox dadlı və ləzzətlidir. Sizə əziyyət çəkib gəlmişsiniz, çox sağ olunuz. Və mən də sizinlə elə bu dadlı məqamda sağollaşmaq istəyirəm. Süfrələriniz bol olsun, həyatınız dadlı olsun. Çox sağ olun. Gələn görüşlərə də. Səryan, səryanım, gözəl səryanım. Qoymuşam səryanım, gözəl səryanım. Səryanım, səryanım, gözəl səryanım. Thank you.